bugün Füzuli rayonunun Horadiz kəsəbəsində güllə xəsarətindən vəfat edən polis əməkdaşı Qasımovun dövlət yol polisi zabiti olması üzə çıxıb. Xidməti silahla ehtiyatsız davranma səbəbindən aldığı güllə xəsarətindən ölən 1994-cü il təvəllüdlü Qasımov Füzuli rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin baş inspektor vəzifəsində çalışıb. Baş leytenant rütbəsini daşıyan 28 yaşlı Qasımov ailəli və 2 az yaşlı uşaq atası olub. Hadisənin hansı şəraitdə baş verməsi hələlik tam aydınlaşmayıb. Daxili İşlər Nazirliyi Qasımovun ehtiyatsızlıqdan açılmış ateş səbəbindən öldüyünü açıqlayıb. Faktla bağlı araşdırmalar davam etdirilir.